Hazırda mən şində Naxçıvanda bu illər ərzində baş verənlərin hamısının məsuliyyəti, eee, Vasif Tatalovun üzərinə qoyulursa. O oranı rəhbəri olaraq, eləmi? Muxtar Risqan rəhbəridir. O zaman Azərbaycan da baş verənlərin məsuliyyəti kimin üzərinə gəlir? O cümlədən də Naxçıvanda, Azərbaycanda həm də Naxçıvanda olanlar. Belə bu kontekstdən baxanda bu İbrahiməliyevin uğurudurmu, uğursuzluğudurmu? O Təbi bəy, biz e Tıp, Bu siyasi reallığımızı müzakirə edərik. Mən bilən siyasi reallığımız və diktə olunan, verilən konseptlər, verilən siyasi xətt, siyasi yol xəritəsi Azərbaycanın maraqlarını təqdir eləyən olub. Yəni biz nə olub? Konseptual baxaq. Biz balans siyasəti ilə Qərbə dilşət göstərib, eyni zamanda Rusiyanın iki tərəfli oyun oynayırıq. Afaqtolo Rusiyanın maraqlarına uyğun bir siyasi sistem qurula biləb Azərbaycanda. Bu bizim tariximizdir. Acıdır, qaradır, bu tariximizdir. Yani bu tariximizin məsuliyyeti prezidentli devleti. Biz hükümet, parlamenti dövlət deyil. Parlament dövlət olsa hükumet kollegialdır, parlament var, məsuliyyat bölüşülür. Ama bu prezidenti hakimiyyat Bu təyinatların əksəriyyəti prezidentindir. Seçim prezidentindir. Və prezident məsuliyyat taşıyır. Bunu bir mənalı şəkildi. Altıncı zarar geyəcəksin. Bu, bunun bizim bir dostlardan biri bu muhakim olanlardan. Tabii ki ben bütün siyasi bakışa göre Hatta günahsız dəqiq də eqoların üzərində həbs olunan hər kəs azadlıq tələb edir. Yəni dostlarımıza e, biri-bir müraciət hazırlayıb. Prezidentə müraciət hazırlayıblar. Məhkəmə olunanla bağlı, yəni istintaq həm düz getmir deyirlər, elə deyilmi? Sonra da burada prezidenti ittiham edirlər. Hələ linq eliklər. Mənə göndərirlər. Bax buna deyirəm qardaşım, sən bunu prezidentə deyirsən, eləmə. Sən orada bax prezidentə nə istəyirsən axı. Sən onu vurub alt üst eləməsən də. Bunu bəyanat verinə getsin də. A prezident onu mən mən prezident olum. Baxarsan ki, bunlar dəlidirlər, səyidlər, axmaqdılar. Yəni etik normalar var, qaydalar var. Ya bu qaydalara al yerini sayırsan, cənab prezident deyirsən. Sonra deyirsən ki, axı olan plan oğlu, xam belə falan san, falan san, falan san. Bunun bax ola bilmir bu şeylər, yedəci deyil. Əksinə bunun qütbləşmə dərinləşir. Kim bu vaxta qədər dəyil, prezident Haçmayəd, İlham Əliyev, Heydər Əliyev, İlham Əliyev baş verən məmur özbaşınalığı və təyinatlarda rüşvət, korrupsiya bulaşanların məsləti var. Onu təyin edir. Əkin hə, onu təyin edir, parlament təyin etmir. Hökumətin başçısı təyin edir. Yox elə deyil. Kiminsə məsləti dəşir, filan eləyir. Deməli burada siyasi sistemin dəyişmək qudreti bir millətin əlinə alıb. Prezidentin də Eyni zamanda, indiki zamanda biz təşəbbüsləri var, islahatdan danışır, islahat, islahat eyni zamanda islahatı qoyulan döyür mexanizmidir. Bu mexanizmi qoymur, düz yox, onun onun islahatı. Orda dur. Yəni o buradakı elimizin dibində deyir də. Yerə tapan. Bax, qırmızı xətt tapdalamaq. İndi biz yeni bir qırmızı xətt tapdalamaq lazımdır. Biz deyirik. Millət deyir. deyir. Tapdalıdakı qırmızı xətt. Hə, yani qırmızı xətti tapdalayanda paxırsan sağa düşmən, sola düşmən, axır düşmən, o qədər də kuyruğu taplayıb qaldı, quldurlar var. Onda gəl isnaq nöqtəsi millət tapdı. Burada tap. Siyasi partilər də tap. Mən burda, şəhər əsasında bir şəbəkə bu olsun. Bu etapda səlahiyyətləni istifadə edib qırmızı xətti tapdı alıb, millətimizi maraqlarına uyğun addımlara atdı. Biz görənlər başqalarının xətalarının üstündən keçmək qüdrətinə malik olan bir xalq. Yəni bu bir bir tariximizdə, lakin yəni, Naxtəvanla baş verənlər bəlkə təzə deyil. Naxtəvanı sizdi, bizdi, Naxtəvandan olan. Bu günləri deməli didərgin salınıb. Naxtəvandan orada, burada deməli qul əməyi ilə mərhum olan qəhrəman uşaqlarımız var. Naxtəvan ö şeylə İstanbulun karbolarda, marqolarda yük daşımaqla 100 dəyərli şəchəri yox. Türkiyə boyunca. Türkiyə boyunca. Elə igid olsun, igid o tərəfə hər hala qədər. Bu kadr resursunu Azərbaycanda istifadə eləməli lazımdır. Özü yalıcı resursdur. Bu siyasətə meylləri rasslan halı toplum olaraq bu, bu, bu coğrafiya elə ki bu siyasətçi hesab eləyirlər. Ha bu uşaqlar da mübariz insanlardır, sərhəd hərəkəti falan bunlardan isə bunları dilərgin salmaq vasif eləyir. Kim eləyib? Onun kadrları eləyib. Kim eləyib onun dəstəsi eləyib. Kim eləyib medal da vermiş. Nazir eləmişdir. Ramiz Bey kimi də falan da. İndi bu 1 milyard çıxan yoxdur bunu. Hə yoxdur, bizim o baş nazirin mağaz. Ona da medal vermişik, Rusya'nın da medal var o boynunda. Evet. Hələ Allah şükürün var, Rusya'nın nə qədər, Cavuşun da var Rusiyanın medalı. He, Rusya sənə niyə medal verməlidir, Rusya xidmətə görə medal alırlar. Yəni yani, bu, biz, bu bizim... Bəli. Mən yadımdadır, Səyavuş Navruzovun o medal verəndə preambula yazırlar da, nəyə görə bu medal təltif olunur? Səyavuş Navruzovun Novruzov medalının preambulasına yazılmış ki, təqdimatına. Rusiya Federasiyasının müdafiə qüdrətinin artırılmasında etdiyi müstəsna xidmətlərə görə çox maraqlı şeydir. Heç kim ondan maraqlanmadı. Qəti ki, Azərbaycanın siyasi elitasında, parlamentində, həm də ə, hakim partiyanın rəhbərliyi də kifayət qədər üstək mövqeydə olan bir adam Rusiyanın ə, həm də böyük bir ölkənin müdafiə qüdrətinin artırılmasında nə müstəsna xidmət ola bilər? Bundan nədir bu? o dönə diskret yani onu açmaq lazımdır. O nə demək? Müdafiə qüdrəti nə deməkdir? Evet. Ordudadımı, Nakhıcan'dadımı, hardadımı? Bax, Rusiyanın marağına nə xidmət edə bilərlər Azərbaycan da. Ona görə bəndi. Bizim bizim yani, e, şey e, yani şey də əçliyib elə belə yaşanma süründə. Bir senedə diqqətimi çox çəkir bəy. Son vaxtlar bunu hər zaman mən efirdə demişəm. Belə bir dədə yoxdur mənim o xüsusi prezidentin son vaxtlar bütün çıxışları verdiyi tezislər O deklarasiya elədigi o fikirlər falan o qədər möhtəşəm gəlir ki, bax belə baxdıqca e, adamın belə çinəsi e, qabarır. Amma bütün hallarda da icraatlarda tam tərsin mövqe görürsən. O tezislər e, tutsq icraata çevrilmir. O deklarasiyadan şeylərin tam tərs baş verəcəyi cəmiyyətdə bu nə ilə bağlıdır? Yəni prezidenti məşitmirlər, yoxsa bu biraz o Kərbəlayı məsələsindirmi? Mən belə deyəcəm, siz gedin belə eləyin. Nə, nə nədir? dəstək verməkdə prezidentin xahiş siyaset dediyimiz bu simvolik olan bir şeydir. Bu qırmızı xəttdir, bir növ tapdalamağa meyllidir və tiraniş göstərmək istəyir. Biz bunu dəyərləndiririk. Yəni kimsə göz körü dəyərləndirmir, yox he. Təbii ki, dövlətin başçısıdır. Bax onu dəyərləndirmək ki, bunun millətimizə mənfəətli olacaq ya olmayacaq. Bunu dəyərləndirmək lazımdır. Günə tarixin üzərində gedirik. 10 il bundan qəlavuq, 20 il bundan qəlavuq, nələr baş verir, nələr oldu, hansı sistemləri necə söktürdüyü, niyə söktürdüyü. O dönəm bitir. Yəni bax biz yeni dövəmə keçid üçün fərqli ritorikamız, fərqli yanaşmamız çoxdur. Yəni bu ünları sən deyirsən, ola bilər altdə bu dövr üçün yazılan Cəlbxan deyəsən, Malaliyin, Malaliv eləmdir. Zəlton da həqiqət söyür. Yəni də Əvvəlki Zəlmxan 20 il bundan qabaq şeylə, ağlı ilə İlham Əliyev, Heydər Əliyev adı ilə tənqid eləyir və bir də şek Allah məlasə salır. O döyəm pisdir, qardaşım, pisdir. Yəni sən bir ağlı ilə ritorikamız, ritorikamız Vəhdətə xidmət etməlidir. Yəni bu gün özcə ümid verici bu siyasi hakimiyyətdə ümid verici hansı siyasi fiqur var? Baş nazirdir. Parlamenti sədrləyir. Daxili İşlər naziridir proqlorumu flan mı flan mı? Yəni bu prezidentdə dövlət budur. Bunun verdiyi ritorikalar, verdiyi açıqlamalar. Amma zaman-zaman təkrarlamıram mən Güney məsələsi ilə bağlı, xarici yaşan fəydalılarla bağlı, Ermənistanla bağlı, Dağlıq Qarabağın gələcəyi ilə bağlı. Yəni biz Rusiyaya dirənişlə bağlı, İranə dirənişlə bağlı, Fransaya dirənişlə bağlı, Avropa itifadıyla müəyyən bir gəlişmələr var, nəirlər var. O hafta da səyləmək istəyir, güsürdülər. Yani, Arqasa bir çavun nişel oturulur içində. Bərekə Allah deyirlər. Əl çalırıq, əla gözəl sabah bağlanır. Basıba burdan vurur darmadağın dağıdır. Ona görə də bizim bax bu gün böyük reallıqda o reallıq da var ki. Prezidenti sabotaj eliyən qüvvələr Prezidenti dəstək verən qüvvələrdən daha çox. Siyasətçi ə 2019-cu il seçkiləri prezidentin siyasi xəttinin o qədər xətt belə hökmən demokratik olacaq, hökmən belə olacaq, darmadağın dağıtılar yox, heçsən elə deyil. Biz yerimizdəyik. Nətər satılır, nətər alınır, yerləri bilir. Yəni bu bu o komanda o şeylərdə güclüz olduğunu deməyətindəyəm. Yəni. Deməli nə olur? Bu xətti yenə də gücləndirmək meyli ki, biz başlanmış tendensiya, başlanmış ritorikada yenilik iğlər ata bir xətalar da var o, ritorikaların içərisində. Yəni tariximizlə bağlılıqla biz onu dəyərləndirmək qüdrətində olmalıyıq. Və bu dəyərləndirməni de Azərbaycanın qazanacağı qənaətindeyim. Əgər bu potensial işə keçəcəksə. Mən məsələ burada uzlaşma memorandumunu zaman-zaman birdir. Yaxı mənim eləki zamanı yetişib ki, siyasi buvələrlə yəni bilə çeşiti birisi siyasi buvələrlə uzlaşma memorandumunun imzalanması ilə çox ciddi keç var. Biz orada nə olur? Ermənistanla əruz münasibətlərlə bağlı mövqeyimiz, Cənub Azərbaycanla bağlı mövqeyimiz, Rusiyanın təcavüzü ilə bağlı mövqeyimiz, ölkə içində bütün destruktiv cərəyanların təmizlənmesində əməkdaşlıq mövqeyimiz və ə, xarici tə təsirlərinə qarşı dirəniş ortaq bir memorandum ki, öhdəlikləri götürür siyasi hakimət bu Azərbaycanın yerinə olacağı. Azərbaycan xalqının dinamikasından prezident və hətta hakimət qorxmamalıdır. Əksinə o gələn dalğanı qucaq açmalıdır. Mənim bax o o şeylər var. Bizdə eee ləngidən işlərimizi mən güman eləyirəm ki, bu ilin yazı qaya keçidərəfəsində. Dünyada da Ukrayna, Rusiya cəfəsində çox ciddi dəyişikliklər olması mümkündür və Azərbaycanın siyasi xəttində də artıq Qərbə inteqrasiya və Türkiyə ilə daha ciddi inteqrasiya istiqamətində qalxınmalar olacağı, olacaq. Bu demədən siyasi qütblər arası Bu deyindir bu memorandum və həm də anlaşma protokolunun icra olunması da tənqənələrdən biri ola bilər. Mən biraz passiv adamam, onu yaxşı bilirsən. Mən e, bir qaranlıqda zil qaranlıqda işıq görən adamlardan biriyəm. O işığı da görürəm ki, o işıq bizi qabğa aparacaq. Ona görə ki, ocaq göy ideyalarımız var Sərvər bəy. Bütövlü idiyalı. Yəni dövlətin bütövlüyi, millətin bütövlüyi, başcından kültürün bütünlüyü istənilir. Böy ideyalı kəmillətlərdən biriyəm. Artıq anqsaoksonlarla biz gələcək yeni dünya düzəmində söz sahibi olan deyirəm. Bu döyəmi yaşayıram. Bu döyəmdə xırda duyğularla, planlarla ay e, bu e, əmələ gəlməz. Əmələ gəlməz və işimizə əngəl olar. Ona görə də mən inamla deyirəm ki, başlanan xətt zəfər aparan xəttdir və bu bu xəttdir tutmaq və gömüşəndirmək millətimizin görənidir. Çoxdan şəhcirlə bilər oğlum bay.